İxtisas seçimi ilə bağlı qərarsızlıq ümumiyyətlə insan çox önəmli bir mövzulardır. Çox önəmli olmasın. Hələ hər bir mövzuda, önəmli də, önəmsiz də, sadə mövzularda da qərarsız insan hansı insandır? O insanın yerinə hər zaman əsasən qərar veriblər. Yəni heç imkan verməyiblər sizə, siz öz qərarınızı verəsiniz. Siz heç bir vaxt tanımayıblar. Bir oturub düşünəsən mən nə istəyirəm. Yəni öz istəyi deyəndə sənə deyiblər, ay Allah, bu nədir, nə danışırsan, sən uşaqsan, sən nə başa düşürsən. Ged, biz özümüz həll eləyəcəyik, sən bilmirsən. Yəni geyimə, yeməyinizə, içməyinizə, dostlarınıza, tanışlarınıza, nə bilim, nələr mümkünsə hər bir şey qarışılıb. Bacardıqları qədər qarışıblar. O qədər qarışıblar, o qədər sizə istədiklərini elətdiriblər ki, sizin öz istəkləriniz unudulub. Bildiniz necə? Amma onları ortaya çıxarmaq olar da. Bildiniz necə? Yadınıza salın da uşaqlıqda ən çox nələri sevirdiniz? Xəyallarınızda nə olub? Hansı peşələr? Sizdə ən çox nəyi bacarırsınız? Nəyi saatlarla eləyə bilərsiniz? Heç yorulmağı hiss etməzsiniz. Bax, peşə elə seçilməlidir. Nə sizdə rahat alınır, rahat alınır və bax, birində o çətin alınır. Biri məsələn 10 saatını verməlidir, nəyisə ortaya çıxarsın həmin sahədə. Siz ona 3 saatını versəz, onu ortaya çıxartmağınız belə demək olar ki, mükəmməl olacaq. Harda sizdə bacarıqlar, istedad nədə var? Vəssalam, nədən həzz alırsınız?